Uyandın ne oldu? Adam. Adam. Görsen. Bak bu söze varam. Adam. Çünkü hakikaten de bizim adama ihtiyacımız var ölçü olarak. Tujilifler dalbadal gibi. Abi Nurafin. Şaklarsın. Hiç ne yok. İnşallah doldurarak bunu da. Salam değerli dostlar, bugünlere çok faydalı bir videoyla karşınızdayım. Her defa eğlence. Bu defa farklı bir video olacak, yardım videosu olacak. Bilirsiniz ki Rahid Həmidli yardım videoları çekir ve insanlara yardım edir. Tek edir bunu Azerbaycan'da. Fikirleştim ki bugün Rahid'e ben de koşulum. Rahid'le bir yerde gelmişik, bir tane kasıb bir aile var. Hakikaten de sözün əsli mənasında yardıma ihtiyacı bir ailedir. Ve bugün həmin aileye köməklik göstereceğiz bacardığımız kadar. Salam aleykum. Deməli, bax, iki uşaqdır da elə. Üç. Allah saxlasın. Atasızdılar demək olar ki, yəni uşaqların vəziyyəti elə də yaxşı deyil. Yaşlı. İkirayədə siz? Evet, İkirayədə qaldılar dostlar. Həqiqətən də Rahid yönləndirdi bu ailəyə məni. Təşəkkür edirəm ona da. Və bugün bu iki uşağı sevindirməyə çalışacağım. Və burada da, nədir bu? Azərqazda 41 manat borc var. Burada da var 40 manat borc. İki dənə uşağa bu günləri biz onları sevindirərik inşallah. Aparıb ürəkləri istədikləri şeyləri alarıq və onlar sevinərlər. Çünki uşaqlar yəni parkdır da. Hər bir ailədə çətinlik olduğu kimi sizə də var. Allah üçün yardımcınız olsun. Uşaqlar yəni ki bir valideyn olaraq icazə verərsiniz. Burada yaxında belə market. Hə, market var burada. Böyük marketdir. Hə, böyükdür. Apararıq evə bazarlıq da eləyərik. Uşaqların da könlünü açarıq inşallah. Biz də yəni elə də möhtəşəm bir imkana malik deyil, amma bir uşağı sevindirmək həqiqətən də gözəldir. Uşaqlar, adın nədir qızım? Yağmur. Yağmur, nə gözəl adın var. Nədir, oğlum adın nədir? Ömər. Gidək əminlə, eşin bazarlıq edək, ürəyim istədim bir şey, hər şey al, ala. Mənlə maşın istəyədim. Ancaq maşın. Gəl, nə istəyirsən alacaqsın. Gəl. Qapısı açılan da istəyir. Adı da maşallah. Gözəl adı var, Ömər. Ömər. Ayaqqabım var. Ayaqqabım var, amma şəpitim də var. Şəpiti də var, ayaqqabısı da var. O oldu. Bu sənin ayaqqabındır, bacınındır. Bacınındır. Bu sənkidir. Bu da onları. Gəl bura. Bu iş parkda gəzməyə gedir. Yerə gəzməyə gedir, onun geyin. Gedəcəksə, əmə aparacaq. Mən geyin. Əziyyətdir, xoşdur. Yaşı. Mənim də iki dəmə oğlum var, səhə boyda. Mən də xəstələnmişəm, yem arasında yeməkdir. Yapma rövbünə, bak, marazda yiyirsən, xəstələnmişsən. Olmaz axı. Orqan mırt deyə sözlü uşaq. Böyüyəndə nə olacaq, Ömər? Adam. Görürsən? Bak, bu sözə varam. Adam, çünki həqiqətən də bizim adama ehtiyacımız var, ölkə olaraq. Doğrudan. Şey dedi, tujiliflər dalbadal gedir. Buna məncə tutdu ya. Bəli, xalqın nikətinə baxaq, xalqın nikdə nə var? Xalqın nik qapısı sınıb, eləmi? Hə, qırıqdır. Ayaq, Nurafin, heç şaqlarsın. Heç nə yoxdur. İnşallah doldurarıq bunu da. Allah Allah kömək olsun. İnşallah. Gedək, balalar, gedək. Uşaqları haradasa bir 20 dəqiqə gətirir inşallah. Sağ olun, təşəkkür edirəm. Hə, qaçmayın, o, əmi qurban. Gidin, qaşək, sizi əmir qaşək bazarlıq edəsin sizi için. Gəl, hey qardaş, sənin için də yer. Görək, sənin öz maşının olacaq birazdan. Mənim geçirəndə bir də BMW alacaq. Kaş BMW-ni gətirərdim. Ayda, BMW arzuları var, bunların. Gəl, BMW gətirərdim sənə. Kaleçkam da var mənim. Kaleçka, indi sənin için maşın alacaq da, Orxan əmir, tıqılı maşın. Sənin için BMW alacaq, orada olsa BMW alacaq sən. Hələ bas kimi basıb qazayı. Uşaqlar arıqdır. Hə? Uşaqlar çox arıqdır. Gəl, gəl. Deməli, faydalı şeylərə gedək. Orada maşınlar var. Bax, buradan başlayaq. Ürəyiniz nəsi yığın, siz yığın. Yığın. Nə ürəyiniz, siz yığın. Gəl, ağa. Ömər, Orxan, hər şey saxla, bir dənə bu maşınını al, qardaş. Haradadır maşın? Gəl, gedək maşın. Maşınlar arxadadır. Harada? Getdik maşın almağa, oxşum. Getdik. Getdik maşın almağa. Haradadır maşın? Göstər görəm. Maşın alalım. Bura gəl, görüm, ay maşın, haradasın sən?
Ha, Ömer, gel gel maşını götürək, bura çıxmaq olmur da. Ömer. Ömer. Əmin nə deyirsə onu götürün. Götürün, götürün, paltarlardan seçin. Bunları istəmirəm mən. Lazımlı şeylər bax, yemək, bu arıqsan. Oyuncaq bir dənə al, çox bəs. Faydalı şeylər alaq, çıx qoy. Orxan, düyü götür, qət götür. Hə, belə şeylər. Çay götür. Sən də pambur. Baba bu. Ömer bütün dünyada. Faydalı şeylər, yesinlər. Ha, əmi bilir, əmi siz çox. Orxan yumurta, Orxan yumurta ver bunlara. Pambıq götür, götür. Orxan pambıq da ver, yumurta da ver bunlara. Gəl adama bir dənə yumurta. İçindən qaşar. Sağ ol, sağ ol de. Sağ ol. Əmi, onlar bahadır. Ha? Ha olsun da baha kef edin. Ağıllı deyir şey, Allah haqqı. Deyir ki, ay Allah, əmi deyir, burası sən buradan. Bunlar da 25 qəpik. Onlar yaxşı deyil. Bunlar apar, qoy bunlar qaşar, King istəyir. Bunlar bunlar qəşəydə. Bu kim dedi? Bunlar qəşəydə. Gələ bax. Götür, pambıq da götür. Götür. Bundan bir dənə xoş deyir uşaq. Götürdük. Hə, götürdük. Bizim arabamız anı. Deyə bunu. Yə, yəşəyət bunu. Hə, yaxşı. Bir dənə mərzi də götürün. Lazımlı şeydir, uşaqlara xeyir. Götür əmi. Götür əmimdə sürətlə götür. Ha, aslan sən necə? Orxan narahat olma. Allah yolunda xərclənən hər şeyin əvəzi Allah qatındadır. Sağ ol. Narahat olma. Allah qatqa əvəzin verir. Ha, biraz 50 dona görə. Gözü bizdə idi qardaşım. Sağ olsun. Sağ ol əzizim, var ol. Sağ ol qardaş, sizin də olsun. Sən bunu götür. Ya o sən. Sən bunu götür. Nə var? Bunu ver qoyaq paketə. Orada dostlarımın yanına keçəsən. Yaxşı deyil, yaxşı. Ha bunu qoyuruq orada uşaqların yanına. Hə? Dur bir uşaqların yanına keçəcə. Baxma da uşaqlar. Davay. Qaçıb, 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 qaçıb. Sağ ol, Orxan. Mənə təhrif etdilər. Sən Qarabağda oynamalıyım istənə qardaş. Haa, qorxuyamış hə? Qurban qurban ol, sən, səni nə əzəb görməyim. Məncə, içəri girməyək, düzdür. Məli, ver gedək. Allah var eləsin, inşallah. Allah qəbul etsin qardaş. Sağ ol qardaş. Allah qat-qat əvəzin versin. Allah köməyiniz olsun. Uşaqlar, əmiyə çox sağ ol deyin, görüşün əmi ilə. Çağ ol. Əmiyə bir dənə 5 ver. Gəl 5-i ver. Hansı ol. Sağ ol. Heç nə, özünüzdən müğayyət olun. Allah amanında. Sən xərci də verim. Bizim çatandır. Xərci də ver maşını, anasına ver anasına. Hə. Buyurun. Ver evin ikisinə, ver evin ikisinə. Sağ ol, əmiyə sağ ol. Sağ ol. Allah kömək olsun sizə. Sağ ol Orxan, sağ ol. Sağ ol qardaşım. Salam dostlar, hər birinizə təşəkkür edirəm bu dəqiqə işimiz dədiyinizə görə. Belə videolar üçün dostlar, like atın. Nə qədər belə videolara bəyəni gələrsə, mən də belə videolar çəkəcəm və yardımlar edəcəm, faydalı videolar çəkəcəm. Hər birinizə təşəkkür edirəm. Bir daha, Ray, sənə təşəkkür edirəm qardaşım. Sağ ol qardaşım.